Bu videoda iş dünyasında ən mühüm platformalardan biri ilə sizləri tanış edəcəm. Bəlkə də çoxunuz bilirsiniz. Yenə də bu haqda video çəkməyi özümə borc bildim. Videoda LinkedIn haqqında qısa olaraq əsas nüansları sizlərə çatdırmağa çalışacağam. Keçid alaq LinkedIn platformasına. Siz LinkedIn platformasında öz profilinizi yaratdıqdan sonra əsas olaraq yuxarıda sağ tərəfdə Mi hissəsinə daxil olacaqsınız. View Profile hissəsinə keçid alaq. Burada vacib nüansları sizlərə çatdırmağa çalışacağım qısa video olaraq. Add Section hissəsinə daxil olaq. About hissəsindən özünüz haqqında burada məlumatları doldura bilərsiniz. Yaxşı olar ki, bunları ingiliscə doldurasınız. Və bitdikdən sonra isə Save hissəsinə daxil olaraq bunu yaddaşa verə bilərsiniz. Discard edək. Yenə Add Section hissəsinin Future hissəsindən burada paylaşılan postlara baxa bilərsiniz, post paylaşa bilərsiniz. Həmçinin artikl məqaləri seçə bilərsiniz. Linkləri buradan seçə bilərsiniz. Əgər vacib saydığınız linklər varsa burada bu sayt ola bilər və s. Bura daxil olub add edə bilərsiniz. Media da ola bilər. Ən vacib hissəsi isə background hissəsinə daxil olaq. Burada work experience, iş təcrübənizi, education təhsillərinizi, lisensiya sertifikatlarınızı, könüllülük təcrübənizi bura daxil edə bilərsiniz. Birinə daxil olaq work experience hissəsinə. Başlığı doldura bilərsiniz. Məsələn, dolduraq. Intern. Part-time. Əgər sizə hansı uyğun olubsa onları seçə bilərsiniz. İş müddətində. Şirkəti yaza bilərik. Location-ı seçə bilərik. Həmçinin başladığınız ili, ayı buradan seçə bilərsiniz. Burada iş haqqında məlumatları doldura bilərsiniz. Upload hissəsindən şəkil, video və ya CV forması varsa buradan doldurub göndərə bilərsiniz. Yaddaşa verə bilərsiniz və link varsa buradan keçid ala bilərsiniz. Bura əlavə edə bilərsiniz. Ən sonda isə sadə prosedur olaraq save edib yaddaşa verə bilərsiniz. Məsələn, save edək. Yuxarıda bu hissə iş tədbəsi əlavə olunur. Məsələn, daxil olmaq yenidən education hissəsinə indi. Burada oxuduğunuz universitet daxil edə bilərsiniz, dərəcəni daxil edə bilərsiniz, bakalavr səviyyəsindədir və yaxud magistr səviyyəsindədirsə sahənizi seçə bilərsiniz. Universitetə başladığınız ili seçə bilərsiniz, ayı seçə bilərsiniz və bitirdiyiniz müddəti, həmçinin dərəcənizi seçə bilərsiniz. Bu haqqında məlumatları doldurub, ən sonda əvvəlki kimi olduğu kimi save edib yaddaşa verə bilərsiniz. Save etməyək. Digər lisensiya və sertifikatlara daxil olaq. Əgər sertifikatlarınız varsa, adı nədirsə bura daxil edə bilərsiniz. Verən təşkilatı buradan seçə bilərsiniz. Sertifikatın aldığınız müddəti seçə bilərsiniz. Həmçinin ID kodunu bura daxil edə bilərsiniz. Əgər linki varsa bura daxil edib yenidən sadə prosedur olaraq save edib yaddaşa verə bilərsiniz. Könüllülük təcrübəsinə daxil olaq. Əgər könüllülük təcrübəniz varsa burada təşkilatı seçə bilərsiniz. Sizin o təşkilatda rolunuzu seçə bilərsiniz, nə iş görmüşsünüz. Həmçinin işlədiyiniz müddəti seçə bilərsiniz və description hissəsində o haqqında məlumat verə bilərsiniz. Save edib yaddaşa vermək mümkündür. Məsəl üçün skills hissəsinə daxil olaq. Burada öz bacarıqlarınızı əlavə edə bilərsiniz. Həm aşağıdan seçə bilərsiniz, həm də yuxarıdan özünüz yaza bilərik. Məsəl üçün daxil edək. Illustrator və Adobe Lightroom və add edib yaddaşa verə bilərik. Aşağı düşək. Göründüyü kimi iş təcrübəmiz bura daxil olunub, təhsilimiz bu hissədə qeyd olunur, lisensiya və sertifikatlarımız qeyd olunub, könüllülük təcrübəmiz qeyd olunub Kapital Bankda işlədiyimiz müddətdə. Həmçinin bacarıqlarımız bura daxil olunub.
incənə yazdığımız, indi yazdığımız dil bacarıqlarınızı burada qeyd edə bilərsiniz. Burada daxil olub language hissəsindən seçə bilərik. Məsəl üçün daxil edək birin. Russian. Və bu hissədən siz öz səviyyənizi seçə bilərsiniz. Sizə uyğun olanını. Discard edək. Ən yaxşı özəlliyi isə hər bir dilin öz səviyyəsini yanında qeyd etməlisidir. Məsəl üçün, Azərbaycanın native olmağı və digərlərinin də hansı səviyyədə olduğunu qeyd edə bilir. Aşağıda interest hissəsindən sizin ən çox maraq göstərdiyiniz hissələri burada qeyd edib. Həmçinin see all hissəsindən çoxlu olan hissələrə baxa bilərsiniz. İndi isə more hissəsinə daxil olaq. More hissəsində save to PDF hissəsindən sizin profilinizə yaratdığınız bacarıqlarınızı, dil biliklərinizi, kompüter biliklərinizi, təhsilinizi, iş tədbirlərinizi hamısını bir CV formasında gətirib çıxardır. Daxil edib bunu yükləyək. Daxil olaq və LinkedIn platformasında olan bizim yazdığımız özellikleri burada CV formasında kısa olarak məğzini görmek mümkündür. Yeniden more hissəsinə daxil olaq. Builder resume hissəsindən, create from profile hissəsindən öz profilimizdən yarada bilərik və yaxud apply hissəsindən öz CV'nizi bura daxil edə bilərik. Keçid alıb yazmaq, yaratma mümkündür. Və bu platforma üçün ən mühüm hissəyə daxil olaq, iş təkliflərinə, job hissəsinə daxil olaq. Buradan bizim üçün təklif olunan işləri görmək mümkündür. Birinə daxil olaq. Burada apply hissəsindən işə müraciət etmək mümkündür. Amma burada apply-ın yanında ox işarəsinin olmağı sizi bu saytə dəvət edəcək, saytə yönləndirəcək. Məsəl üçün saytə keçid alır. Buradan biz müraciət edəcəyik. Amma əgər apply-ın yanında no yazılsa və bu zaman saytə keçid atmadan LinkedIn platformasından bir neçə saniyə ərzində biz müraciət edə bilərik. Aşağıya düşdükdə bu iş haqqında, bu şirkət haqqında məlumatları görmək mümkündür. Digərlərinə keçək. Məsələn, burada da saytı daxil olacaq. Burada məsuliyyətləri, tələbləri görmək mümkündür. Ən azı 18 yaş tələbi və s. Intern olduğunu görmək mümkündür. Və həmçinin bu aşağıda şirkətin yanında sağ tərəfdə following hissəsindən biz bu şirkəti izləyə bilərik. Məsəl üçün, mən indi izləməyi almışam. Follow edərək. Geri qayda və apply now hissəsini görək tapa biləcəyim elə bir şirkət. Bu da saytı daha yönləndirir. Məsəlçin, daxil olunur. Məsəlçin, bu şirkət müraciət üçün elə LinkedIn platformasından müraciət edə bilərik. Apply now edərək müraciət etmək mümkündür. Submit application hissəsindən biz müraciətimizi tamamlaya bilərik. Həmçinin göründüyü kimi bizim burada öz CV-mizdə qeyd olunur. Sizdən CV formasını da buradan istəyir. Discard edək. Həmçinin burada notification hissələrindən daxil olub gələn öz mesajları və s. bildirişləri görmək mümkündür. LinkedIn platforması haqqında bildirdiklərim, çatdıracaqlarım bu qədər. Əgər videomu bəyəndinizsə və belə videoların ardını gəlməyini istəyirsinizsə, videomu bəyənməyi və əldə kanala abunə deyilsinizsə, kanala abunə olmağı unutmayın. Qısa olaraq da yenidən danışdığımız hissələrə daxil olaraq göstərək. View profile hissəsindən, add section hissəsində, about hissəsini seçəcəyik, feature hissələrini seçə bilərik, background hissəsini doldurmalıyıq, skill hissələrini doldurmalıyıq. Bunları doldurduqdan sonra, məsələn, bunları doldurduqdan sonra
more hissəsindən bunu CV formasını gətirə bilərik, yükləyə bilərik və həmçinin builder resume hissəsini seçib təşkil edə bilərik, yükləyə bilərik. Və ən əsasda qeyd etdiyim kimi job hissəsindən, iş təklifləri hissəsindən iş təkliflərini seçib müraciət etmək mümkündür. Yəni apply now hissəsindən bir neçə saniyə içərisində bu iş şirkətlərə müraciət etmək çox sadə prosedurdur.